Opel Astra 2017 845 bin TL dizel avtomat. Hər kəs salam dostlar. Bugün Türkiyədə maşın qiymətlərinə baxacağıq. Görək maşın qiymətləri nə qədərdir? Bizim qiymətlərlə müqayisə eləyəcəyik. Burada ikinci əl və yeni maşınlar var. Sizin üçün qəşəng maşınlar çəkdim. Burada gözəl bir dənə böyük satış mərkəzidir. Gəlin keçək içəridə baxaq görək nə maşınlar var. Adam rahat şəkildə gəlib alıb çıxıb gedə bilər də. Yəni yağış da yağır hal-hazırda, amma heç kimin yağışdan xəbəri yoxdur. İçərisi çox istidir, qəşəng gözəldir. Maşınlar da buradan belə satırlar. O zırhlı maşınlar da var burada. Yəni ən çox burada görə bilərsiniz fiyatları. Yəni çoxdur da, Forddur, Fiatdır, belə maşınlar. Bax, Fiat nə qədər istəsən var da burada da. Bıyıdı kimi, yəni hər tərəfə dolub. Bax, oradakı bu Renault markası da hər tərəfdə var. Bura çox böyük bir avtomoldur. Türkiyədə 3-4 dənə belə avtomollar var. İstənilən qədər, istənilən cür, istənilən növdə maşın var burada. Maşın bazarında çöldə, bayırda bizə satırlar, amma belə yerdə satmaq daha məncə maraqlı olar. İlk öncə istəyirəm Vitamızı bir dənə baxaq görək qiyməti nədir, probegi nədir və vəziyyəti nədir. Qiymətini də birazdan sizə altda yazacağam. Deməli dostlar, 2005-in Vitasıdır. Qəşəng bardov rəngindədir. Qabaq İşığı biraz solub, amma pis deyil. Plakası da 054-dür. Məncə pis maşına oxşamır. Görə qapıları falan açıqdır. Qapıları açıqdır. Deməli dostlar, içi belədir. Biraz yüngül var, burasının yırtığı, söküyü var. Qiyməti məncə buna uyğun olar da. Burada çoxsu mexanikadır. Yəni avtomat maşın burada təşrif görə bilərsiniz. Probegimiz 236 min probegdə. İçində salon buradan sizə göstərim. Böyükdür. 2005-ə görə normaldır. Mən bundan sürmüşəm. Həqiqətən çox qəşəng maşındır. İndi bilmirəm bu dizeldir yoxsa nədir. Qiyməti səhv eləmirəmsə 550 min TL olmalıdır. Yəni 540 lira. Maşının vuruğu, udarı deyəsən yoxdur. Biraz kosmetika işləri var burada, yüngül varı. Bir də ki sizə bu molun içini göstərmək istəyirəm. Burada nə qədər istəsəz, yəni istənilən cür maşın var. Deməli bir dənə də belə köhnə Fordumuz var. Ford deyil bu, deyəsən Fiatdır yoxsa nədir. Bunu 220 min TL'yə satırlar. Maşınımız mexanikadır. Sadə zavod təkərlər. Burada bir də plyonkalar qara rəngdədir. Yəni bura qədər qara plyonkaya icazə verirlər. Bizdə məsəl üçün o qədər. Bax, arxası qara deyil, burası qaradır. Məncə bizdə olsa birbaşa iştirafına oyluqdur. Ön tərəfi ola bilər açıq olsun. Az-maz qaratmağa yəni icazə verirlər. Maşınımızın içini açıq göstərək, açıqdırsa. Maşınımız yenə mexanika. Bu Forddur, nədir qardaş? Bu Fiatdır dostlar, Fiat. Motorlarını deməyəcəm, motorlarını çəkməyə də halımız yoxdur. Deməli bir dənə də Fordumuz var burada, 119 nömrəli. Ən çox bu tür maşınları yəni sürürlər, ticari araçlar Türkiyədə. Çoxusu da dizel olur. Buna bir dənə baxaq. Təbii ki də bu da mexanikadır, qapısını ağır açılır. Forddur, 220 sürət. Məncə dizeldir, mexanikadır. O içindən qəşəng iyi gəlir. Bax içinin genişliyinə baxın maşının. Gör nə qədər genişdir içi. Gözəldir məncə. Amma mexanikadır da. Burada mexanika sürməyə biraz çətin məsələdir. Dəqiqə başı probkalar çoxdur. Motorlarını inşallah istəsəz ikinci bölümdə motorlarını falan çəkərik. Başqa serilər gələcək. Bunun qiymətini də təxmin olaraq altda yazacağam. Yəni dedilər, amma yadımda qalmır. Yəni uçuq-qaçıq 1 milyon 200 falan TL falan deyirlər. O da mənim yadımda qalmır. Bizdə o qədər bahalı qiymətlər yoxdur deyə. Yəni Türkiyə qiymətinə görə. Sonra burada nəyimiz var? 1.6 motor, turbo dizel, Skoda Octavia 2017-ci il dizel. Yəni ki otomatik, otomatik qapqara cam filmi var bunun üstündə. İçində göstərim sizə. Skoda bizdə o qədər çox yəni sürülmür. Yəni normal şəkildə də Skoda o qədər çox tərcih edilmir bizdə, amma Türkiyədə daha çox kullanılır Skoda markalı avtomobil. Dizaynları da qəşəngdir. Bu biraz Passat qaynaz adından yəni məncə normal vidə gələr. Qiymətini də altdan yazacağım, qiymətinə baxa bilərsiniz. 1120 lira. Renault Clio. Bax Renault markası burada həqiqətən çoxdur. 110 min kilometrdədir. 2020-dir, benzindir, bir də otomatikdir. Bir motor, turbo, yəqin ki benzin olacaq. İnanmıram ki bu dizel olsun. Rəngi də gözəldir. Bax bu model Türkiyədə qat-qat çoxdur. Yəni bunun hatchback olsun, nə bilim furqonu olsun, sonra sedanı olsun. Türkiyədə ən çox istifadə edilən maşınlardan biri budur. Sizə də baxmaq istəyirəm Renault'un. Dəri salon deyil, normal bildiyimiz, amma qəşəngdir ya. Üzlük var deyəsən bunda. Of, içində Tesla monitoru var. Yəni bir dənə işığı yandıraq.
yanmadı işığı. İçində qəşəng bir dənə yekə monitoru var. Bu sonradan qoyulmalı deyəsən, özünün deyil. Amma o qədər yaxşı bir şey deyil. Qıraqların kanı çoxdur. Rolu idealdır. Rolu qəşəngdir. 118.000 kilometrdədir. Məncə bu pis deyil. Oturacaq qızdırıcımız var. Yoxdur. Oturacaq qızdırıcılarımız təbii ki də, amma klimamız var. Arxası da balacadır, amma qəşəngdir. Rəngi falan. Yəni buna bir dənə düz təkər atırsan, yüngül Passatka məncə ideal bir görüntüsü olar. Bu özü video götürən maşındır, maraqlı maşındır. 950 lira. Sonra Türkiyədə ən çox populyar olan maşınlardan biri Fiat'ın Egea'sıdır. Bax, bütün taksilərdə görə bilərsiniz. Bizdə məsəl üçün taksilərdə hal-hazırda bu idlər istifadə edilirsə, burada da eyni Fiat istifadə edilir. Bu normal həyatda da sürülür, bir də ən çox taksilərdə sürülür. Gəlin bunların motorlarına baxaq. Normalda 1.3 olur hamısı. Bu 1.6 motordur, benzinlidir. 1.3 taksilərdə olur mən bilən, 150 mində və otomatikdir. Taksilərin çoxsunda mexanikadır, heç, yəni otomatik deyilən şey yoxdur taksilərdə. Bunu da içinə sizlə birlikdə baxaq. İçərisi o qədər ideal deyil, yəni o özüydü də, bu özüydü, amma bu yəni ona baxanda kalitəni avtomatik olaraq düşürdür. Bu da normal geydirmə. Sensor monitor qoyublar üstünə, RD falan. Yəni mən şəxsən bunu almaram da. Alaram, nə bilim vallahi. Yəni o qədər yaxşı deyil. 230 km/saat yazıb 1.6 motor, inanmıram ki, yəni o qədər sürətli getsin. İçi də baş hissəsi çox, yəni balacadır bunun. Parça üzdüydü, əllə ruskadır. Onda heç baxmadım əllə idi yoxsa yox. Bunda yəni inanmıram ki, knopkada zadda olsun. 1.6 motordur. Qiymətlərini də aşağıda yazsam sizə, qiymətinə baxarsınız. 880 Fiat Egea olan. Bunun bir dənə baxaq görək. Bu Citroenimizin içinə baxmadıq. Bu Citroenin də içinə sizinlə birlikdə baxaq. Bunun da qiyməti qəşəngdir. Bu da əldədir. Amma bu ondan da 5 betərdir ki. İçi də belə normal. Amma oturacağı qəşəngdir. Bax, bunun qıraqlarına bax. Oturacaqları sport oturacağa bənzəyir. Bizdə bilmirəm, tərcih edilər belə maşınlar yoxsa yox. Biraz qəliz məsələdir. Deməli maşınlar bunlardır. Skoda, Citroen, nə bilim. Sonra Seat, Fordumuz. Bu neçə motordur? 1.5 turbo dizel, manuel. Az öncə baxdıq buna. Fiat 1.6 Multijet. Ən çox kullanılan motorlardan biri 1.6 Multijet motorlardır burada. Bunun da içinə baxaq. Bunda da eyni. Elə birəbir kopyasıdır, elə ondan birəbir kopyadır. Dostlar, deməli qiymətlərini aşağıda yazacağam. Qiymətlərini baxarsınız, Azərbaycanda qiymətlərini təxmini olaraq özünüz hesablayarsınız. Burada elə bir 200 qat fiyatındadır. Benzin qiymətinə gəlsək, dizelin qiyməti 80 TL-dir, 1 litrəsi. Yəni 2-3 manat mən bilən qiymətdədir. Azərbaycandan qat-qat bahadır. Yəni o İran savaş müharibəsində fazla qaldırıblar, yəni üstünə gəliblər. Yəni şükür edin ki, 1 manata 1 manat 10 qəpiyə benzin tapa bilirsiniz. Sonra cərimələr uçuq qaçıqdır. Yəni 50.000 TL, 60.000 TL, 80.000 TL cərimələr var. O da həqiqətən də bahadır. Cərimə sistemi bizdən 3-4 qat bahadır. Bir də trafik sıxıntısı, yəni həqiqətən də çox var burada. Bizdə bir dənə Xırdalandan Sumqayıt yolu biraz sıxıntılıdır. Normal yollar biraz yaxşıdır da. Yəni elə də çox ideal deyil, amma yaxşıdır. Burada vapşı dəhşətdir yəni. Burada qaldığım müddətcə sizə gündəlik vloglar da atmağa çalışacağam, əyləncəli içəriklər də çəkməyə çalışacağam. Bir imkan vermədilər bir video çəkim. İndi biraz buranı gəzəcəyik, sizinlə birlikdə baxaq qiymətlər nədir. Maşınları çəkib sizinlə paylaşmağa çalışacağam. Görək neçə dəqiqəlik video çıxacaq və hansı maşınlar ən çox tərcih edilir, onları sizlə bir-bir sayacağıq. Türkiyədən də maşın almaq istəsəz, Ucar Avtoya yaza bilərsiniz. Burada nömrələri əlavə elədim. Əlaqə saxlayarsınız. Əgər Türkiyədən maşın almaq istəsəz, nəsə gətirmək istəsəz, bu nömrələrlə əlaqə saxlaya bilərsiniz. Deməli dostlar, bir dənə burada qəşəng BMW tapdıq. Of, ideallığa var bir dənə. BBS disk təkərlə zadla. Avtomat, üstü açılandandır deyəsən. 330 CE. Azərbaycanda da var, amma təşdüş o qədər çox deyil. Orijinal M3-ə yığıblar deyəsən bunu. M buferi falan var. Video özüdür. Bir də bu Volkswagen markası daha çox Türkiyədə var. GTI sport rejimdə sürürlər. Bunlar arxası kəsik maşınları daha çox istifadə edirlər. Bizdən yəni fərqli olaraq. Bu da Azərbaycanda var, amma çox da elə ideal tanınan maşınlardan deyil. Bu da Citroen IM maşınlarındandır, elektrikli. Deməli F30 1320 TL-dir. 205.000-də 2013-cü il, 320 dizel. Bir dənə modelinə baxaq. Sadə restylingsiz 2013 alıb
üstünə bir dənə M paket yığırsan olur qoz kimi, amma 2 dizeldir. Yandırmır da, rahat şəkildə sürə bilərsən bunu. Və dostlar, Turkish style var. Qabaqları plyonkalıdır. M disklərlə basıblar yüngülvarı yerə, elə də çox basılmayıb. 320 idi, qiyməti yazılmayıb, amma görkəm falan qəşəngdir. M-Tech-dir bu. Orijinal M-Tech. Bir dənə belə Mercedesimiz var. 3 AMG 2015, 56.000-də hatasız, boyasız, üstü açılan, qiyməti yazılmayıb amma. Azərbaycanda yoxdur, Türkiyədə satışda var. Dizaynı gözəl. Azərbaycanda olmayan, axtarılan maşınlardan biri Type R, full tuning, disk təkərləri falan, Brembo disklərlə. Toru 2, 2015, 154 mində manuel, qiyməti 2.390 TL. Mən də içinə baxmaq istəyirəm bunun. Qapalıdır, neysə bağlıdır. Qıraqlarında belə qəşəng hava çıxışı var, orijinal. Çəkim bunu. Teşekkürler abi. Bir de orijinal ikinci seriyamız var. 2018, 2015, 1400 TL. İkinci seriya belə bir M2 plakası yoxdur. Bu da Azərbaycanda çox axtarılır. Elektrikli Fiatın qiyməti 595 TL, 2025 6000 kilometrdə. Bundan həqiqətən mən istəyirəm almaq. Çox qəşəng, idealdır da. Gözəlliyə bax bir dənə, ideal. Opel Astra 2017 845.000 TL dizel avtomat. Yəni siz bizim qiymətlərə şükür eləyin də məncə də. Sonra nə var? 1050 TL-yə 160 kilometrdə 2013 avtomatik. Qiymət budur. Dostlar, deməli bura çox yekədir. 1, 2, 3 mərtəbəli binadır. Tərsi maşın qaynayır da. Nə qədər istəsəz maşın var, qiymətlər də fərqli-fərqlidir. Bir dənə də aşağısı var, bir dənə də yuxarıda üstdə sürmək üçün yerləri var. Hətta maşını, yəni orada test edə bilərsiniz rahatlıqla. Dostlar, deməli Hyundai markalı avtomobilimiz var burada. Tucson. Fiyatı 2.350.000. 2.350.000. Otomatik. Hatasız boyasız 50 Aynen. binde. 50.000'də. Bizdə bayağı iyi kullanılan araçlardan biri bu. 2.200.000, bizdə neçədir? Yəqin ki 200 qat fiyat fərqi var. Of, bahadır amma sizdə çox pahalı, çox pahalı. Honda Civic'imiz var dostlar. Azərbaycanda da axtarılan maşınlardan biridir. Sağ olsun için açırlar, göstərirlər. Açaq için göstərək. Otomatik. İçi də belədir. Oturacaqlar tam sportdur. Sport rejimdə deyəsən burada var. Maraqlı maşınlardan biridir. Lüku da var. Qiyməti yəqin ki 1 milyon falan olar da bunun. Mən bundan alıb yığmaq istirdim. Çox gözəl. Fiyatı nə qədər fiyatı? Yani 1630 falan istiyor. 1630 TL arkadaşlar. Tabii. Otomatik güzgü katlama var. LED arka stoplar. 17 jantlar üstündə bəncə 17'lik jantlar falan var. Gələn müştəridə indirim var. Oo, gözəl. Gündoğdu Oto'da hal-hazırda satışdadır. Belə maşınlar Honda'larda var. Sonra Türkiyənin ən məşhur maşınlardan biri də Clio'dur. Buradan gəlib əldə eləyə bilərsiniz. Burada full ticari araçlardır. Bu deyəsən təzədir. Ford'un təzə modellərindəndir. Bundan birinci dəfədə görürəm. Burada ən çox istifadə olunan maşınlar budur. Yəqin ki bunu da bilirsiniz. Çiçək taksisi olan maşınlardandır. Ford, Nissan falan. Yəni çoxsu da ticari araçdır. Təşdüş modellər olar ki çöldə, bayırda, yəni balaca maşınlar sürsünlər, sedanlar sürsünlər. Burada da Azərbaycan bayrağı, Türk bayrağı, İngilis, Rus bayraqları var. Satış etmək istəyənlər fərqli dillər üçün, yəni köməklik göstərirlər. 950 lira. Öbürü Önündeki 1120 lira. C4 var orada. Aynen. C4 820 lira. Arkasındaki 880 Fiat Egea olan. Yanındaki Egea Cross 1220 lira. 1220. Onun önünde de var Leon. Leon da 1130 lira. 1130, tamam. Bir de Vito, o Vito kaç bizde o çok fazla satılıyor onlar. O Vito 2005 model 230 binde. Onun fiyatı 540 lira. 540, tamam.